Ermənistanda Rusiya əleyhinə danışanların sayı durmadan artır. Xüsusən də daşnaqlardan ibarət əsasna sirr təşkilatının fəalları yerli kütləvi informasiya vasitələrində Kremlinə əleyhinə açıq-aşkar, sərt və kəskin tənqid çıxışlar edirlər. Onlar erməni ictimaiyyətini Qərbə, xüsusən də Amerika Birləşmiş Ştatları və Fransa ilə yaxınlaşmağa çağırırlar. Rusiyadan Ermənistana səfər edən politoloqlar və jurnalistlərin Zvartnots beynəlxalq hava limanında xüsusi yoxlamalara cəlb edilməsi bəzi hallarda isə geri qaytarılması ziddiyyətləri daha da artır. Rusiyada Erməni icmalarının rəhbəri Ara Abramyan hesab edir ki, diplomatik münasibətlərin bu vəziyyətə gəlməsində Ermənistanın hazırki siyasi rəhbərliyi məsuliyyət daşıyır. Sitat. Əgər Ermənistan özünü regionda sülhə cilovlamaq istəyirsə, onda qərbin diktəsi ilə oturub durmamalı, əksinə Mütəffiqi Rusiya ilə diplomatik əlaqələrə yenidən baxmalıdır. Əks təqdirdə Ermənistan daha da dərin uçurma yuvarlanacaq. Abramyan deyib ki, son 9 ayın statistik göstəricilərinə görə Ermənistana səfər edən Rusiyalı turistlərin sayında kəskin azalma qeydə alınıb. Bu da sonda ölkə büdcəsinə təsirsiz ötüşməyəcək. Aydın Arazdəyənli, Günay Bünyadzadə, Günel Habirqızı, ASTV xəbər.